Aznes kanalına xoş gəldiniz. Yeni bir video ilə qarşınızdayıq. Kimdir rubrikamızda aktrisa Sevinc Əliyeva haqqında danışacağıq. Kimdir rubrikamızın əvvəlki videolarına baxmaq üçün Aznes kanalının bileli sərhiyasından Kimdir playlistinə klikləyin. Son olaraq videoya başlamazdan əvvəl kanalımıza yeni gələn izləcilərdən Aznes kanalına abunə olaraq bizə dəstək olmalarını xahiş edirik. Xoş izləmələr. Son dövrlərin sevilən aktrisası Sevinc Əliyeva 2 aprel 1985-ci ildə Bakıda dünyaya gəlib. 36 yaşındadır. Qoç bürcündəndir. 1992-2002 illərdə İncəsənət gimnaziyasında oxuyub. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində dram və kino aktyorluğu ixtisası üzrə ali təhsil alıb. Tələbə vaxtlarından sənədli film, reklam və kliplərdə çəkilib. İlk dəfə məhkumluar adlı filmlərdə rol alıb. Bu filmdə canlandırdığı obraz tamaşaçılar tərəfindən bəyənilir. Daha sonra film və seriallara çəkilmək üçün çoxsaylı təkliflər alıb. Seçilən Dalan, Evləri Göydənən və filmlərində Aramızda Qalsın, Həyat Çeşəyi, Laləli Saray seriallarında rol alıb. Sevinc Əliyeva 2006-cı ildə rejissor Fuad Əlişov layihəti qurdu. Cütlüyün bu evlilikdən 3 övladı dünyaya gəlib. Təəssüf ki, ailə həyatları 12 il davam edib və 2008-ci ildə boşanıblar. Boşanma səbəbini hər iki tərəf mediadan gizli saxlayır. Ayrılsalar da uşaqları görə aralarında dost münasibəti davam edir. Sevinc Əliyeva bir müsahibəsində indidən sonra ailə həyatı qurmaq barədə düşünmədiyini söyləyib. Əziz izleyicilər, videomuzu bəyəndirinsə bəyən düyməsini basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznəs kanalına abunə olaraq bildirişləri açmağı unutmayın. Yeni videolarımızın hansı mövzuda olmasını istəyirsinizsə, rəy bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyirəm. Sağ olun.